Selam aziz izleyiciler. Bu videoda 2023. yıl 12 fevral tarihinde geçirilmiş DİM sınavında 4. gruba düşen kimya suallarını izah edeceğim. İzahları beğenseniz kanala abone olmayı, beğen butonuna dokunmayı unutmayın. Başlayalım 1. sualdan. Bir karbon atomuna bir metil, bir izopropil, bir hidrojen ve bir hidroksil grubu birleşen maddeni beynəlxalq nomenklaturayla adlandırın. Aha, bir karbon götürək. Buraya bir metil birləşdirək. Məsələn, sol tərəfinə bir metil birləşdirək. Bir izopropil birləşdirək. Aha, bu olsun izopropil. Bir hidrogen birləşdirək. Yanına hidrogen yazıram. Və bir de hidroksil birləşdirək. Bu da olsun hidroksil. Alındı bir atomlu ikili spirt. Və bu spirti beynəlxalq nomenklatura ilə adlandırmaq üçün öncə uzun zəncir seçməliyik ki, seçdiyimiz uzun zəncirə hidroksil birləşməlidir. Sonra hidroksil yaxın olan tərəfdən həmin uzun zənciri rəqəmləməliyik. 1, 2, 3, 4. Sola yaxındır deyə soldan rəqəmləyirik. Və indi adını deyə bilərik. Üçüncü karbona metil birləşib. Deməli, 3 metil. Butanol 2. Uzun zəncirdə 4 karbon olduğuna görə butanol deyirik. OH da ikinci karbona birləşdiyinə görə butanol 2 deyirik. Cavab olur B variantı. İkinci sualda deyir hansı maddələr məhlulda kalium OH ilə reaksiyaya daxil olur? Amonium hidrokarbonatı parçalayaq. NH4, HCO3. Bu duz parçalananda amonyak ve karbonat turşusu alınır. Karbonat turşusu da öz növbəsində suya və karbon qazına parçalanır. Aha, indi baxaq görüm X, Y, Z hansı maddələrdir. Tərkibində kovalent rabitələrin sayına görə X, Y, Z-i müəyyənləşdirəcəyik. Amonyakın quruluşunda azota 3 hidrogen birləşir. Yəni 3 sigma rabitəsi var, 3 kovalent rabitəsi var. Amonyak Z-dir. Üstünə yazıram Z. Suyun quruluşunda 2 dənə kovalent rabitənin olduğunu görürük. Deməli su Y-dir. Ve karbon gazında merkezi atom olan karbona 2 tane oksijen 2 kat rabiteler vasıtasıyla birleşirler. Toplam 4 kovalent rabitenin olduğunu görürük. Bu da X maddesidir. Şimdi bakıp görüm. Bu 3 maddeden hansı kalium OH ile reaksiyaya dahil olur? Kalium OH qələbidir. NH3 de esası xassiyaya malikdir deyə NH3'ün kalium OH ile reaksiyası baş vermir. Z getdi. Niye baş vermir bu reaksiya? Çünkü hem NH3 hem de kalium OH eyni esası xassiyaya malikdirlər. Su. Xeyr, kalium OH suda həll ola bilər. Su ilə reaksiyaya daxil olmaz. X karbon qazı. Bəli. Karbon qazının kalium OH ilə reaksiyası baş verəcək. Çünki karbon qazı turş oksididir, turş xassiyaya malikdir. Kalium OH ise esası xassiyaya malikdir. Yəni uzun sözün qısası əks xassəli maddələrdirlər. Aralarındakı reaksiya iki cür baş verə bilər. Kalium OH'u 1 mol götürsəm turş duzu alınacaq, 2 mol götürsəm normal duz və su alınacaq. Yəni yalnız X cavab Y variantı olacaq. Üçüncü sual. Qələvi metallar X, Y, Z. Yəni bir ayarım qrupunda yerləşən 3 fərqli metal verilib bizə. Ərimə temperaturları verilib, kütlələr verilib. Bir de reaksiyaya sərf olunan xlorun kütləsi verilib. Aha. Xlorun kütləsi M1 böyükdür, M3 böyükdür, M2 şəklindədir. Öncə onu deməliyəm ki, bu metalların üçü de xlorla eyni tipdə reaksiyaya daxil olacaq. Məsələn, X plus xlor. Alınacaq X xlor. Y plus xlor. Alınacaq Y xlor. Z plus xlor. Alınacaq Z xlor. Niyə? Çünki bu metalların üçü de bir valentlidirlər. Qələvi metal olarak ona göre. Ve əmələ getirdikleri duzların növü de eyni olacaq. Bir metal atomu, bir xlor atomu. İndi reaksiyaları əmsallaşdıranda da görürük ki,
Əslində mol saylarını eyni götürsək bu metalların hamısına eyni mol sayda xlor lazımdır. Metalların mol sayları bərabər olsa, reaksiyaya sərf olunan xlorun mol sayda bərabər olar, kütləsi də bərabər olar. Amma bizdə şərtdə görünür ki, M1 böyükdür, M3 böyükdür M2-dən. Yəni reaksiyaya sərf olunan xlorun kütləsi bərabər deyilsə, bu metalların kütlələri də, mol sayları da bərabər deyil. Kütlələr yox, mol sayları bərabər deyil. Hə, indi xlorun kütləsi harda çoxdursa, orada qələvi metalın mol sayı da çoxdur. M1, baxın, ən böyük xlorun kütləsi M1-dir. Deməli, X-in mol sayı çoxdur. Yazıram, nü X böyükdür. Nədən? Aa, bəli, nü X böyükdür. Nü Z-dən böyükdür. Nədən böyükdür? Nü Y-dan. İndi baxın, biz kütlələri ama beraber götürmüşük. Metalların kütlələri beraber verilibmiş şərtdə. Metalların kütlələri bərabərdirsə, mol sayıları bu şəkildədirsə, mol sayı ən çox olanın AR-i ən kiçik olacaq. Onda deyə bilərəm ki, AR X kiçikdir AR Z-dən, o da kiçikdir AR Y-dan. Məsələn, X lityum olsun, Z natrium olsun, Y da kalium olsun. Bəli, kütlələri bərabər götürmüşüksə, AR-i ən kiçik olanın mol sayı ən böyük olacaq. İndi biz ərimə temperaturunu müqayisə etməliyik. Bilməliyik ki, yuxarıdan aşağı gəldikcə qələvi metallarda ərimə temperaturu azalır. Bərklik və ərimə temperaturu azalır. Onda ərimə temperaturunun artma sırasını tapmalıyıq. Yuxarıdan aşağı ərimə temperaturu azalır. Yəni, belə deyək, ən çox ərimə temperaturu X-dadır, yəni lityumdadır. Lityum, natrium, kalium, rubidium, sezium. Yuxarıdan aşağı ərimə temperaturu azalırsa, ən az ərimə temperaturu hansındadır? Kaliumdadır. Məsəl üçün, biz kaliumu işarələmişik Y-la. Ən az ərimə temperaturu T2-dir. Sonra yuxarıya doğru çıxırıq. Natriumdadır. Bu Z-dir, yəni T3-dür. Sonra da ən böyük ərimə temperaturu lityumdadır. O da X-dir, yəni T1-dir. Artma sırasıyla ərimə temperaturlarını düzdük. T2, T3, T1, yəni cavab oldu D variantı. Dördüncü sual, reaksiyalar baş verir. Reaksiyalardan alınan duzların molekulunda atomların sayını müəyyən etməliyik. Birinci reaksiya, 1 mol sulfat plus 1 mol mis 2 hidroksit. Aha. Burada turşu ilə əsas arasında reaksiya baş verirsə, biz turşudakı hidrogen əsasdakı hidroksil sayına baxmalıyıq. 2 hidrogen var, 2 hidroksil var. Deməli, 2 mol su ayrılır, plus Kuprum SO4 alınır. Normal duz alınır. Ve burada 6 atom var. Cevap ya A'dır ya C'dir. İkinciye bakaq. Bu defa 2 mol kuprum OH2 götürürük. Ve 1 mol sulfat götürürük. Burada artık OH'ın sayı H'ın sayından çoxdursa alınacak esası duz. Yenə 2 hidrogen, 2 hidroksil ilə birləşib 2 mol su əmələ gətirəcək. Və belə bir əsasi duz alınacaq. Kuprum OH2 SO4. Burada neçə atom var? 6, o da 5, 11. Üçüncü reaksiyada nə var? 1 mol kalsiyum OH2 plus 1 mol ortofosfat. Bu dəfə hidrogenin sayı hidroksilin sayından çoxdur deyə turş duz alınmalıdır. 2 OH, 2 H-a birləşib 2 mol su əmələ gətirəcək. Plus yerdə qalacaq kalsium HPO4. Bəs burada neçə atom var? 1, 2, 3, 7 atom var. 6, 11, 7 cavabı S variantında var. Cavab olur S variantı.
Beşinci sual. Terkibinde onda 2 mol natrium klorit ve onda 4 mol kalyum klorit olan mehlula artık miqdarda gümüş bir nitrat mehlulu əlavə etdikdə alınan çöküntünün kütləsini müəyyən edin. Natrium klorit var, kalyum klorit var. Artıq miqdarda gümüş bir nitrat əlavə etsəm, birinci reaksiyadan natrium nitrat və gümüş bir klorit çöküntüsü alınacaq. İkinci reaksiyaya da gümüş bir nitrat daxil etsək, yenə kalyum nitrat duzu və gümüş bir klorit çöküntüsü alınacaq. Reaksiyaların ikisində də əmsallar bərabərdir. Heç bir əmsallaşdırmaya ehtiyac yoxdur. Deməli, onda 2 mol natrium klorit varsa, birinci reaksiyadan ilə onda 2 mol çöküntü alınar. Onda 4 mol kalyum klorit varsa, ikinci reaksiyadan da onda 4 mol çöküntü alınar. Yəni toplam onda 6 mol çöküntü alındı. Onda 6 mol çöküntünün də kütləsini tapmalıyıq. Necə tapacağıq? Gümüş bir kloridin emerinə vurmaqla. Baxın, gümüş bir kloridin emerini tapaq. Emer gümüş bir klorit bərabərdir. 108 plus 35 onda 5. Bu neçə eləyir? 143 tam onda 5 eləyir. Onda 6-nı da vuracağım 143 onda 5-ə. Görəsən, cavab neçə alınmalıdır? 86 tam onda 1 alınır. Cavab Y variantı olacaq. 6-da deyir ki, amonyak hansı maddələrlə reaksiyaya daxil olduqda azotun oksidləşmə dərəcəsi dəyişir. Reaksiyaları bir-bir yazmalıyıq. Birinci reaksiyada amonyakın H-xlorla reaksiyasından amonyum klorid duzu alınır və burada azotun dərəcəsi ilə mənfi 3 olaraq da qalır, dəyişmir. Ümumiyyətlə, amonyum duzlarında amonyum iyonundakı azotun dərəcəsi ilə mənfi 3-dür. Yanma prosesinə baxaq. İkinci reaksiya NH3 plus O2. Yanma prosesindən N2 plus H2O alınır. Azotun dərəcəsi mənfi 3-dən 0-a qalxır. Bəli, dəyişir. Üçüncü reaksiya amonyakın turşu ilə reaksiyasından yenə amonyum duzu alınacaq. Məsəl üçün NH4, H2PO4 alınacaq və yenə də dərəcə dəyişməyəcək. Dördüncü reaksiya amonyakın mis 2 oksidlə reaksiyası, azotun laboratoriyada alınma reaksiyasıdır bu. Sərbəst azot alınır və azotun dərəcəsi dəyişir. Beşinci reaksiya amonyakın karbon qazı ilə reaksiyasından alınacaq karbamid gübrəsi plus H2O. Burada da dərəcə dəyişmir. Həm amonyakda, həm karbamiddə azot mənfi 3 dərəcəyə malikdir. Və sonuncu amonyakın katalitik oksidləşməsi temperatur və katalizator iştirakı ilə baş verir. NO və su alınır. Bəli, azot mənfi 3-dən müsbət 2-yə qalxır. 2, 4, 6 doğru cavabdır. Y variantı. 7-də deyir ki, bu qədər XOH2 ilə artıq miqdarda xlorid turşusunun qarşılıqlı təsirindən X-xlor2 və 3,6 qram su alınır. X-in nisbi atom kütləsini hesablayın. Hesablayaq. XOH2 plus H-xlor alınır X-xlor2 plus su. Reaksiyanı əmsallaşdırsaq, H-xlora 2 yazmalıyıq, suya 2 yazmalıyıq. İndi verilən rəqəmlərə baxaq. 7-10'da 4 qram XOH2 var. 3-10'da 6 qram da su var. Üstünə kütlə yazdığımız maddələrin altına da kütlə yazmalıyıq. XOH2-nin emerini bilmirik. Çünki X-in ayrını bilmirik. Amma suyun emeri 18-dir. 2 molsu olduğuna görə bura suyun altına yazıram 36 qram. Və bu tənasübdən XOH2-nin emeri 74 alınır. X plus 34 bərabərdir 74-ə. 34 isə 2 dənə OH-ın kütləsidir. Buradan da alınır ki, X bərabər imiş 40-a. Cavab D variantı olur. 8-ci suala keçirəm.
S2H4 ve X mol karbon gazı karışığını tam yandırmak için 6 mol oksijen sərf olunur. Son karışıkta karbon gazının mol sayını hesaplayın. Aha, karışığımız S2H4 ve SO2'dir. X mol SO2 var. Bir de ne kadarsa S2H4 var. Bu karışığın yanmasından söhbət gedirsə, karbon gazı yanabilmez. S2H4 yanabilir. Ve deyir ki, 6 mol oksijen sərf olunur. S2H4'ün yanma reaksiyasını yazaq. Əmsallaşdıraq. Aha, əmsallaşdıranda ne görürük? 1 mol etilenin yanmasına 3 mol oksijen sərf olunur. Bəs yaxşı, bizde ne kadar S2H4 var imiş ki, onun yanmasına 6 mol oksijen sərf olunur. Deməli, bizim karışıqda 2 mol etilen var imiş, yanmasına da 6 mol oksijen sərf olunur. Sualda soruşur, son karışıqda karbon gazının mol sayını müəyyən edin. Hə, reaksiyada 2 mol karbon gazı alınırsa, məsələdə 4 mol karbon gazı alınacaq. Əvvəl də x mol karbon gazı var idi, üstüne de 4 mol geldik, x plus 4 oldu, cevap Y variantı. Dokuzuncu sual. Grafikdə sink nitratın parçalanma məhsullarının mol sayının zamandan asılılığı verilmiştir. Hansı reaksiyalar mümkündür? Sink 2 nitrat necə parçalanır? Sink orta aktiv metaldır. Orta aktiv metalların nitrat duzları parçalanarsa, həmin metalın oksidi plus azot 4 oksid və oksigen qazları alınır. Reaksiyanı əmsallaşdırmaq üçün 2, 2, 4, 1 yazmalıyıq. Aha. İndi mol sayı çox olan Z'dirsə, bu NO2'dir. Ən çox mol sayı Z'dədir. Sonra sink oksiddir, Y. Və X da oksigendir. Mol sayı ən az olan. Grafikdə, indi deyir hansı reaksiyalar mümkündür. X plus natrium OH. Bəli, bu mümkün deyil. Oksigenlə natrium OH'ın reaksiyası getməz. Y plus su. NO2'nin su ilə reaksiyası mümkündür. Bəli, NO2'nin su ilə reaksiyası hətta iki cür gedir. Adi şəraitdə turşu qarışığı alınır. Nitrat və nitrit. Qızdırdıqda isə nitrat ve NO alınır. 2 gedir. 3 Z plus natrium OH. NO2'nin natrium OH'la reaksiyası da. Bir dakika. A, 2'de Y'dı. Mən səhv yazdım. 2'de Z değil. 2'de Y'ın suyla reaksiyasıdır. Y'ın suyla reaksiyası getmir. Amfoter oksit daha sink oksit. Bu reaksiyaya getmir. Z'in natrium OH'la reaksiyası gedir. Bəli, NO2'nin natrium OH'la reaksiyasından alınır natrium nitrat plus natrium nitrit plus H2O. NO2 karışık anhidritdir deyə hər iki turşunun duzu alınır. NO2'nin natrium karbonatla reaksiyası da gedir. Yəni 3 ilə 4 gedir. Cevap D variantıdır. Ve NO2'nin natrium karbonatla reaksiyasından ne alınır? Ona da baxaq. Alınır natrium nitrat, natrium nitrit plus karbon gazı. NO2 karbon gazını oradan sıxışdırıb çıxardır. 10. sual. Aldehidin grafik formulu verilmişdirsə, X ve Y'ı müəyyən edin. Aldehiddirsə bu. X ile Y'dan biri mütləq hidrogen olmalıdır. Çünkü aldehidin tərkibində COH grupu, karbonil grupu mütləq olmalıdır. COH, yəni ya X ya Y hidrogen olmalıdır. Digəri isə karbohidrogen radikalı olmalıdır. Birincisi olmaz. Hidrogen uyğun gəlir, amma OH uyğun gəlmir. İkincisi uyğun gəlir. Bəli, biri hidrogen, biri karbohidrogen radikalı. Bu ola bilər. Üçüncüsü de olabilir. Biri hidrogen, biri karbohidrogen radikalı. Dördüncüsü olmaz. Burada hidrogen yoxdur. Beşincisi ise olar. Bəli, HCOH. Bu
Ne de aldehitlerin ilk nümayendesi olan formaldehitti. 2, 3, 5. Cevap S variantıdır. 11. Kalsiyum hidrit 18 gramdı. Az miktarda suyla reaksiyasından sonra alınan berk kütle 30 gramdı. Berk kütle de oksijenin kütle payı. Aha. Yani bizim evvelce 18 gram kalsiyum hidridimiz var. Üzerine az miktarda su gelmişik. Yani kalsiyum hidridin hamısı suyla reaksiyaya dahil olup diyebilmelik. Buna emin değilik. Kalsiyum hidridin bir miktarı suyla reaksiyaya dahil olup ve kalsiyum hidrokside çevrilip hemen reaksiyaya bu cür baş verip kalsiyum hidrit plus su alınıp kalsiyum hidroksit ve hidrojen. Berk kütle evvelce 18 gram idi. Reaksiyadan sonra 30 gram oldu. Yani berk kütle 12 gram arttı. Bakın, reaksiyaya dahil olan kütleni bilmirəm ne kadardı. Berk kütle 12 gram artıp kalsiyum hidrit, kalsiyum hidroksit. Burada artan oksijen saydı. Berk kütlenin terkibine dahil olan oksijendi. Bakın, kalsiyum hidrit budur. Kalsiyum hidroksit ise budur. Açık şekilde yazsak oksijeni ve hidrojeni ne görürük? Oksijen dahil olup bura. Yani artan kütle oksijenin kütlesidir. Berk kütlenin terkibine ne kadar oksijen dahil olupsa kütle o kadar artıp. İndi bize deyir ki berk kütlede oksijenin kütle payını hesaplayın. Eğer berk kütle 18'den 30'a kalkıpsa demeli 12 gram oksijen var orada. Yani 30 gramın 12'si oksijendi ise bunu faize çevirende alınır ne kadar? 40 faiz. Cevap da olur A variantı. 12. SnHn plus 2 maddesinin kütlesi 12 gramdı. Yanma istili 372'di. Tam yanması zamanı ayrılan istili 148.8'di. Madde molekulunda SH arası sigma rabitelerin sayını müəyyən edin. Aha. Yanma istiliği 372'dir. Yani 1 molun yanmasından 372 kilojoul enerji ayrılır. Emeri ne kadar ise o kadarının yanmasından 372 kilojoul enerji ayrılır. 1 molun yanmasından. Ve 12 gramının yanmasından da 148 tam onda 8 kilojoul enerji ayrılır. Onda biz buradan 1 molun kütlesini tapa bilərik, elə deyil mi? 1 molun kütlesi görəsən nə qədər olacaq? Hesablayanda bu MR alınır 30. Yəni bu alkanın 1 molun kütlesi 30 gramdır. Ve biz alkanların MR'ini 14N plus 2 ile hesaplayırıq. 30'a beraber eləsəm 14, 28'e N de 2'ye beraber olacak. Yani bu madde C3H6'dır. Ve bu maddede karbonla hidrojen arasında hidrojenin sayı kadar sigma rabite var. Yani 6 tane sigma karbonla hidrojen arasındadır. Cevap B variantı olacak. 13. Metal X2 duzunun suda məhlulu verilib. Metal 2 valentlidir təbii ki. Katodda yalnız qaz ayrılır. Aha. Yəqin ki bu xlordur. Elektrolit məhlulunda yox, katodda qaz ayrılır deyir. Hə, anodda yox. Katodda qaz ayrılır. Deməli bu metal aktiv metaldır. Aktiv 2 valentli metaldır. Ve elektrolit məhlulunda onda 5 mol əsas alınır. Katodda ayrılan qazın həcmi neçə litrdir? Necə yazaq? Məsəl üçün, metal X2. Suda məhlulunun elektrolizi. Katodda yalnız qaz ayrılır. Bu təbii ki hidrogen qazıdır. Anodda nə ayrılacaq? Anodda nə ayrıla bilər? Fərqi yoxdur. Anodda da aha, maraqlıdır. Anodda oksijen mi ayrılır? Baxaq, fikirləşək biraz. Anodda neyin ayrılması əsasdır? Hə, baxın, onda 5 mol əsas alınırsa,
OH qalır məhlulda. Əsas alınır axı. Bu hansı əsasdır? Metal OH2. Bu əsas. Metal 2 valentlidir. Və onda A nodda da X ayrılacaq. Ya elə X şəklində, ya da X2 şəklində. Fərq etməz. Bu şəkildə. Məsələn, olsun X2 şəklində. Reaksiyanı əmsallaşdırsaq. Necə əmsallaşdıracaq? Oksigen 2 dənədir. Suya 2 versəm düzəlirmi hər şey? Məsələn, hidrogen 4 dənə. Bəli, solda da 4 dənədir. Metal bərabərdir. X atomları bərabərdir. Oksigen atomları bərabərdir. Aha. V-ni müəyyən edin. V nədir? Katodda ayrılan qazın həcmi. Buraya yazıram V. Altına yazıram 22 onda 4 litr. Metal OH2-nin altına yazıram 1 mol. Çünki reaksiyada 1 moldur. Amma məsələdə onda 5 mol əsasın alındığı deyilir. Üstünə yazıram onda 5 mol əsas. Və salam, bu tənasübə həll edirik. V bərabər olur 11 onda 2 litrə. Cavab olacaq. Bir dəqiqə. Nəyi səhv elədik? Burada biraz fikirləşək. Bir dəqiqə. Bəli, bir problem yoxdur. Cavab C variantıdır. 11 onda 2 litr. 14. Dəmir lövhə mis 2 xlorid məhluluna salınmışdır. Bu reaksiya üçün hansı ifadələr doğrudur? Reaksiyanı yazıram. Dəmir plus kuprum xlor 2. Nə baş verir? Dəmir misi sıxışdırıb çıxardır. Özündən pasivdir deyə. Əvəz etmə reaksiyası gedir. Doğrudur. Dəyişmə reaksiyası gedir. Xeyir. 32 qram mis alındıqda lövhənin kütləsi 4 qram artır. Baxaq. 56 mis də 64. Yəni 64 qram mis alındıqda lövhənin kütləsi 8 qram artır. Baxın. 64 qram mis alındıqda 8 qram artım baş verir. Deməli, 32 qramda mis alınarsa, lövhənin kütləsi 4 qram artacaq. Bu da doğrudur. 1-3 cavab B variantıdır. 15. Dəmir plus qatı sulfat reaksiyasının məhsullarının mol sayının zamandan asılı qrafiki verilmişdir. İki maddəsi üçün nə doğru deyil? Baxaq. Dəmir plus qatı sulfat H2SO4. Nə alınır? Dəmirin 3 valentli duzu alınır. Plus SO2 plus H2O. İndi əmsallaşdırmaq üçün neyləyək? Dəmir 6 elektron verib, kükürd ikisini alıb. Kükürdü 3, dəmiri 1. Dəmirə 2 burada. 6 sulfat, 6 da su. Oksigenlə yoxlayaq. 24, 12. Bəli, 24 də sağda. Aha, əmsallaşdırdıq. İndi mol sayının zamandan asılı qrafikinə görə ən çox olan 3 maddəsi sudur. Çox alınır. Mol sayı ən böyük olan sudur. Mol sayı ən kiçik olan duzdur. Dəmir 3 sulfat duzudur. Və 2 maddəsi də SO2-dir. Bizə verilən suallar 2 maddəsi haqqındadır. Nə doğru deyil? Adi şəraitdə şəffaf mayedirmi? Xeyr. Adi şəraitdə qazdır. Bu doğru deyil. Kəskin eyli qazdırmı? Bəli. Suda həll olmur deyir, səhvdir. Suda həll olur, su ilə reaksiyaya da daxil olur. Müəyyən şəraitdə molekulyar kristal qəfəs əmələ gətirir. Bəli, doğrudur. Doğru deyil 1 və 3, B variantı. 16. Eylervin diagramına uyğun ifadələri deyil, müəyyən edin. Baxaq, propanol 2. İzopropil spirti də deyə bilərik buna. Metil etil efiri. CH3O, CH2, CH3. Sadə efir. Belə görünür ki, bu maddələr siniflər arası izomerdirlər. Aha. Birinci də deyir ki, molekulunda 2 metil qrupu var. Bu, hər ikisinə aiddir. Burada da 2 metil qrupu var. Burada da 2 metil qrupu var. Bu fikir gedir ortaya. Molekulunda 9 polyar kovalent rabitə var. Yəni, müxtəlif atomlar arasında. Baxın, 3-ü burada, 1 burada, 4 oldu. Plus 3, 7 oldu. Plus 1, 8, burada da biri 9. Bu spirtə aid ola bilər.
Görey efirden ezədi bu. 3'ü burada. Plus 1, 4. Plus 1, 5. Plus 2, 7. Ve plus 3, 10. Yani buna ait olmadı. İkinci müddia gedir spirte. Cevap A ola bilər, Y ola bilər. B, S, D getdi. Molekulunda 8 hidrogen atomu var. Bu hər ikisine aiddir. 3 gelir ortaya. Onda cevap bellidir. A variantı da cevap. Molekulunda 8 CH rabitesi var. Bu hansına aiddir? Spirtte 3, 1, 3. 7 denedir. Ama efirde 3, 2, 3, 8 tane burada karbon-hidrogen arası rabite var. 4 de yetti. 2'ye cevap oldu. A variantı. 17'de deyir ki, hansı birleşmelerde gayrimetal atomunun oksitleşme derecesi menfi 1'dir? A bendinde öyle cevap A bendidir. Burada gayrimetal atomunun oksitleşme derecesi menfi 1'dir. Peroksitte menfi 1'dir. Natrium-2S2'de metala müsbət 1 versək, kükürdə mənfi 1 qalır. Kalsiyum O2 de yine peroksiddir. Metala müsbət 2, oksigene mənfi 1 qalır. Məsələn, B variantında sing S. S burada mənfi 2'dir. C variantında natrium 2 S. Yine S mənfi 2'dir. D variantında kalyum 2 S. Yine S mənfi 2'dir. Y variantında mesela birinci maddede azot mənfi 3'dür. 18. Xlor ON mənfi maddəsində 34 elektron var. N-i tapmalıyıq. Bizə burada xlorun və oksigenin atom sayıları atomunda proton elektron sayı verilməliydi. Xlor 17'dir, oksigen 8'dir. Yəni bir xlor atomunda 17, N sayda oksigende de 8N sayda elektron var. Plus da bir dənə elektron alınıb. Plus 1 bərabərdir 34'e. Buradan 8N bərabərdir 16'ya, N bərabərdir 2'ye. Cevap D. 19'da deyir, hansı maddelerle reaksiyada karbon reduksiya edicidir? Baxaq, sink oksit plus karbon alınır, sink plus dəm qazı. Karbon sıfırdan müsbət 2'ye gelir, reduksiya edicidir. Hidrogenle reaksiyada karbon metana çevrilir. Derecesi sıfırdan mənfi 4'e düşür. Burada oksitleştiricidir. Kalsiyumla reaksiyadan alınır kalsiyum karbid. Karbon sıfırdan mənfi 1'e düşür. Oksitleştiricidir. Oksigenle reaksiyada karbon ya dəm gazına ya karbon gazına çevrilir. Her ikisinde derecesi artır ve reduksiya edici olur. 1 ve 4 cevap A. 20'de deyir azot monoksit ve etan karışığına hansı gazı əlavə etdikdə sıxlıq değişmez? Həm azot monoksidin, həm də etan gazının emeri 30'a bərabərdir. Biz də emeri 30 olan başqa bir gazı əlavə etsək sıxlıq değişmez. O da formaldehiddir. Emer CH2O bərabərdir 30'a. 21. Şəkildə verilən əməliyyatlar ardıcıllığına əsasən natrium xlorid məhlulunun qatılığının zamandan asılı qrafiki hansı halda doğru verilmişdir? Deməli, birinci, gördüyünüz kimi burada nə baş verir? 300 gram 40%-lı xörək duzu məhluluna 100 gram su əlavə olunur. M1 omega 1 bərabərdir. M1 plus M su vurulsun omega son. Məhlula su əlavə eləyəndə yaranan məhlulun qatılığını bu cür hesablayacağıq. Yəni 300 vurulsun 40 bərabərdir 300 plus 100 vurulsun omega son. Buradan omega son bərabər olur 30'a. Yəni birinci prosesdən 30%-li məhlul alınır. Baxın buradaki x 30%-dir. 40'dan düşdü 30'a. A bendi deyil. Burada 40'dan düşüb 25'e. B deyil. Burada 40'dan düşüb 20'ye. C deyil. Bu 40 olarak kalıb. D de deyil. Bu 40'dan 20'ye düşüb.
Bu Y'ye uygun gelir. Bakın 40'tan düştü 30'a burada. Fikir verin. 40'tan düştü 30'a. Çok güman ki cevap Y'di. İndi devam İlyay. İkinci prosesine baş verir biz. 30% natrium klorid məhlulu alındı. Bu 400 gram 30% məhluldu artıq. Söhbət nədən gedir? Buradan gedir. Burada 200 gram 15% məhlul əlavə eləmişik. 200 gram 15%. Düsturumuz budur. M1 omega 1 plus M2 omega 2 bərabərdir. M1 plus M2 vurulsun omega son. İki məhlulu qarışdıranda yaranan məhlulun qatılığı. 400 plus 200 vurulsun omega son. Nə alınacaq buradan? Həll eləyək. Düsturu silirəm buradan bizi çaşdırmasın. Baxaq. 4 3'e 12.000 plus 3.000 beraberdir 600 vur omega son. Buradan da omega son beraberdir 15.000 bölünsün 600'e yani 25 faize. Həqiqətən de Y variantında ikinci prosesten sonra 30'dan düşüb 25'e qatılıq. Cevap olur Y variantı. 22. Hansı duzların termiki parçalanması zamanı həm turşu, həm də əsasi oksidlər əmələ gəlir? Baxaq, birinci, qurğuşun 2 nitrat. Qurğuşun orta aktiv metaldır. Buradan metalın oksidi NO2 və O2 alınacaq. Bu amfoter oksiddir, bu turşu oksididir. Yəni, əsasi oksid alınmır burada. İkinci, gümüş bir nitrat parçalanarsa gümüşün özü alınır. NO2 ve O2 alınır. Turşu oksidi alınır ama esası oksid yine alınmır. 3. Natrium nitrat parçalandıqda natrium nitrit ve oksigen alınır. Buradan ümumiyyətlə oksid alınmır. Ve 4. Mis 2 nitrat parçalanarsa mis 2 oksid NO2 ve O2 alınır. Baxın, biri əsasi oksiddir, biri turşu oksididir. Yəni cavab yalnız 4 olacaq. Y variantı. 23. Reaksiyaya daxil olan maddələr kalsiyum ve oksigen maddələridir. Kütlələri kalsiyum 24 gram, oksigen isə artıqlaması ilə götürülüb. Ayrılan istilik verilib bizə 90 gram və kalsiyum oksidin əmələ gəlmə istiliyini tapmalıyıq. Reaksiyanı yazıram kalsiyumun oksigenlə. Alınır kalsiyum oksid, əmsallaşdırıram və buradan istilik ayrılır. 24 gram kalsiyum götürsək 90 kilojoul istilik ayrılır. Kalsiyumun ayrı 40'dır. 2 mol kalsiyum 80 gramdır. Görəsən reaksiyanın istilik effekti nə qədərdir? X. X-ə hesablasaq 80 vurulsun, 90 bölünsün, 24. İxtisar aparsaq, 13. 900'ü de 3'e bölündə 300 alınacaq. Aha, reaksiyanın istiliği effekti 300 kiloc oldu. Biz isə kalsiyum oksidin əmələ gəlmə istiliyini tapmaq üçün istiliği effektini kalsiyum oksidin əmsalına bölməliyik. 300 bölünsün, 2 bərabərdir 150 kiloc olacaq. Cevab 150 kiloc oldu. 24. Alken 2 molunun kütləsi A'dır. Tam yanmasına sərf olan oksigenin kütləsi A plus 136'dır. Alken molekulunda hibrid orbitalların ümumi sayını müəyyən etməliyik. Alkeni yandıraq. CnH2n plus O2. Alındı karbon gazı, alındı su. Əmsallaşdıraq. Karbon gazına N, suya N, oksigenə də 3N böl 2. İndi baxın, alkenin kütləsi A'dır. Sərf olan oksigen A plus 136'dır. Yəni, 2 mol alken yanan zaman, tamam, biz necə götürək bunu? 1 mol alkenin kütləsi 14N'dir isə, 2 mol alkenin kütləsi 28N'dir. Və burada, oksigenin emeri 32'dir. 3N bölü 2'ni 32'ye vuraq. Ne kadar edilir? 48N edilir. Ama 2 mol olduqda bu 96N olacaq.
Yox, belə uzun getdik. Biraz anlaşılması çətindir. Gəlin belə eləyək. Tamam. Alkenin emeri 14N ile hesablanır. Ve burada oksigenin emeri 32 isə 3N böl 2'ni 32'ye vursaq ne alınacak? 96N böl 2. 48N. Altına yazıram 48N. Ama biz 2 mol alken götürmüşük. Ona göre de alkenin kütlesi 28N. Oksigenin kütləsi 96N'dir. Ve bakın, oksigenin kütləsi alkenin kütləsindən 136 gram çoxdur. Yani 28N'in üzerine 136 gelsem 96N alınar. Buradan da 96 çıx 28 ne kadar olur? 68N beraberdir 136'ya. N beraberdir 2'ye. Yani bu madde S2H4'dü. S2H4. Karbonun ikisi de sp2 hibridleşmeye malikdir. Her karbonun 3 hibrid orbitalı varsa etilende ümumiyyətlə 6 hibrid orbital olacak. Cevap 6. 25. Verilen reaksiyada alüminyum klorid katalizatoru götürülürse alınan madde bu maddedir. Heksaklor benzol maddesidir. Yani bütün hidrogenler xlorla əvəz olunur. S6, xlor 6 alınır. Birleşme reaksiyası değil. Bu əvəz etmə reaksiyasıdır. Karbon atomunun oksidleşme dərəcəsi değişir. Bəli. Yani S6H6'da karbonun oksidleşme dərəcəsi mənfi 1 idisə, S6 xlor 6'da karbonun dərəcəsi müsbət 1'dir. Heksaxlor benzol alınır. Bəli. Karbon atomunun hibrid halı değişir mi? Hayır, değişmir. Bu səhv fikirdir. Çünkü pi sistemi dağılmır. Hidrogen klorid alınır mı? Bəs, bəli, hidrogen klorid da alınır düz 6 mol. Yəni 2, 3, 5 doğrudur. 26. Reaksiyasından alınan fosforun kütləsi götürülmüş duzun kütləsindən 16... Kütləsinin 16%'ini təşkil edirsə, məhsulun çıxımını deyir hesablayın. Aha, baxın, kalsium 3 PO4-2'dən bu reaksiyadan 2 mol fosfor almaq olar. Ta reaksiyanı geniş yazmıram. Yəni, 310 gramdan 62 gram fosfor almaq olar. Bu 62, 310'un neçə faizidir əslində? 20 faizidir. Yəni, çıxım 100% olduqda, baxın buraya yazıram. Reaksiyanın məhsulun çıxımı 100% olarsa, fosfor, kalsium ortofosfatın 20%-ni təşkil edər. Bəs yaxşı, çıxım neçə faizdir ki, alınan fosfor duzun kütləsinin 16%-ni təşkil edir? X bərabərdir 80%. 27. Reaksiya sürətinin temperatur əmsalı qanmadır. T1x'dir, T2 90'dır. Sürətin dəyişməsinə baxmalıyıq. Aha. Düsturumuz necə idi? VT2 böl VT1 bərabərdir. Gamma üstü T2 çıx T1 böl 10. Məsələn, A'da nə var? Gamma 4'dü, X'də 60'dı. 60'dan 90'a. Yəni, A'da belə yazacaq. 4 üstü 3. 90 çıx 60 böl 10. 4 üstü 3 neçə eləyir? 64 eləyir. 64 dəfə artır. B-də nə eləyəcəyik? Gamma 2-dir. 2 üstü hə, burada T1 T2-dən böyükdür. T2 çıx T1 mənfi 40-dır. Bu da mənfi 4 eləyir. 2 üstü mənfi 4-də neçə eləyir? 16'da 1 eləyir. 16 dəfə sürət azalır. Belə bir variant yoxdur. C-də gamma 3-dür. 3 üstü 90 çıx 50 böl 10. 3 üstü 4. Nə qədər eləyir? 81 mi eləyir? Bəli, 81 dəfə sürət artar. C getdi 3-cüyə. D-də gamma 3-dür. X-də 120-dir. 90 çıx 120 böl 10. Bu mənfi 3 deməkdir. 3 üstü mənfi 3,
27'de 1'di. Yani sürat 27 defa azalır. Y'ye bakaq. Gamma 2'di. X da 30'du. 90 çıx 30 eləyir 60. 60 bölü 10 eləyir 6. 200 də 6 eləyir 64. 64 dəfə artar. Y getdi birinciyə. Və salam. Və situasiyalara gəldik çatdıq. Sizə təqdim olunan situasiyanı diqqətlə oxuyun. Aha, tamam. Əsaslar mövzusuna aid praktik məşğələdə şagirdə natrium OH və baryum OH2 məhlullarının nümunələri verilir. Və qatılıqlarının təyin edilməsi tapşırılır. Şagird hər iki nümunəni 1/10 mol yar qatılıqlı sulfat məhlulu ilə neytrallaşdırmaqla qatılıqları təyin edir və nəticələr əsasında aşağıdakı qrafiki qurur. 28-də deyir, 1 və 2-ci neytrallaşma reaksiyalarının tam ion tənliyini yazın. Yazaq. Birincidə nə baş verir? Natrium OH plus H2SO4. Alındı natrium sulfat normal duzu və su. 2 mol natrium OH, 2 mol su. İndi tam ion tənliyini yazaq. 2 mol natrium müsbət plus 2 mol OH mənfi plus 2 mol H müsbət plus sulfat 2 mənfi. 2 mol natrium müsbət plus sulfat 2 mənfi plus 2 mol su. Suyu ionlara ayırmayacağıq. Bu birincinin tam ion tənliyi. İkincinin tam ion tənliyini qırmızı rənglə yazaq. Baryum OH2 plus sulfat alındı baryum sulfat plus su. İonlara ayırsaq, baryum 2 müsbət plus 2 OH mənfi plus 2 hidrogen müsbət plus sulfat 2 mənfi. Baryum SO4 çöküntüdür, ionlara ayrılmır. Su da həmçinin ionlara ayrılmır. Tam ion tənliyi bu cürdə qaldı. 29-da deyir ki, natrium OH və baryum OH2 məhlullarının molyar qatılıqlarını hesablayın. Hesablayaq. Aha. Baxaq, öncə natrium OH, birinci. Biz sulfatı 1/10 molyar götürmüşük. Deməli, S sulfat 1/10 molyardır. Natrium OH qrafikinə baxsaq, görürük ki, V sulfat 60 millilitrdir. V sulfat nə qədərdir? Bəs 6 litrdir. Aha. Yaxşı, bəs natrium OH neçə millilitrdir? 30 millilitrdir. Qələvinin məhlulu, həcmi, qələvi məhlulunun həcmi 30 millilitrdir. Buraya yazıram V natrium OH bərabərdir 3 litr. Bəs S natrium OH neçədir? X-dir. Burada nə bərabər olur? S vurulsun V-yə. Yəni, 1/6 mola. Baxın, natrium OH-ın sulfatla reaksiyasından görürük ki, natrium OH-ın mol sayı sulfatın mol sayından 2 dəfə çoxdur. Əgər sulfatın mol sayı 1/6-dırsa, natrium OH-ın da mol sayı nə natrium OH bərabər olmalıdır 1/12-yə. İndi buradan S-ni tapaq. S bərabərdir nə böl V-yə. Yəni, 1/12 bölünsün 3-ə. Nə alınır buradan cavab? 30-da 12 alınır. Yəni, 10-da 4 mol yar. Bunu tapdıq. İndi keçirəm. Nəyə? Baryum OH 2 məhlulunun mol yar qatılığına. Yenə də sulfatın qatılığı dəyişmir. 1/10 molyardır. Şərtdə verilmişdi yuxarıda. Amma baryum OH2-ni təyin edən sulfatın millilitri 30-dur. V sulfat bərabərdir 3. 3 litr. Buradan nə sulfatı tapa bilərik. S vurulsun V-yə bərabərdir. 1/3 moldur. Tapdıq. Əla. Keçirəm indi baryum OH2-yə. S baryum OH2-ni bilmirəm. Bunu tapacağıq. Amma V baryum OH2-ni bilirəm.
ne kadardı? 30 mililitirdi. 30 mililitir %3 litirdi. Şimdi ikinci reaksiyada görürük ki, bakın bu reaksiyada görürük ki, nitrallaşma için baryum OH2 ve sulfatın mol sayıları beraber olmalıdır. Eğer sulfat %3 moldursa, baryum OH2 de %3 mol olmalıdır. Daha doğrusu minde 3 mol. He, S beraber de nü böl V'den. Şimdi nü minde 3'tü. V de %3'tü. Buradan cevap alınır. Onda 1 mol yar. Yani natrium OH oldu. Onda 4 mol yar katılıklı. Baryum OH2 oldu. Onda 1 mol yar katılıklı mehlul. Her ikisini taptık. Bir tane 30. suala cevap verə bilmirik. Çünkü mehluların katılıklarını nəzərə alaraq cevap vərəqindəki cədvəli deyir doldurun. Mende de cevap vərəqi yoxdur. Təəssüf ki. Videonu burada da bitirmeli olacağım. Növbəti videolarda görüşənə dək hələlik.